düşün. 81'den 90'a kadar olan aralıqda yazılan tapşırıqları Ayan bize oxusun. Bir dakika gözlə. 81'den 90'a kadar aralıqdaki cevabları oxu bir dana. 81Y, 2D, 3S, 4A, 5B, 6S, 7D, 8A, 9Y, 90D, Kifayet. 91Y. Kifayet, kifayet. 90'a kadar kimdə nə sual var? Soruşun, yaxud səhv var idisə deyin. Baxaq. Bir de 85'e bakalım. 85'e baxaq. 85'in özü mende de problemiydi. Bir iki variant arasında kalmıştım. Axırda ben yazdım. Ne istiyor bizden? Deyir ki, aşağıdaki programlardan hansı ilk 100 natural ədədin cəmini hesablayır? Əvvəl o şalları ilk növbədə bu məndən ilk 100 ədədi istəyirsə bir dəqiqə qələm alım. Mən burada əsas nələrə diqqət etməliyəm? Əgər burada range verilibsə, range-də ilk 100, 100 də daxil olması üçün mən burada neçə yazmalıyam? 101. 101 yazmalıyım. Onda belə çıxır ki, A variantı səhvdir. A variantını sildik. Sonra baxaq görək harda səhv var. Məsələn, C variantında problemimiz nədir? İ-nin 100-ə bərabər olduğunda düşüb onu toplamada istifadə eləməyəcək. Bizi 100-ün özdə lazım olduğuna görə C variantımız da belə çıxır ki, səhvdir. Sonra D variantında səhv nədir? D variantında səhv odur ki, cəm istəyir bizdən. Amma məndə D variantında S vuri yazılıb. O da nəyi verəcək bizə uşaqlar? Hasili. Hasili Buraya. verəcək. Y variantında problem nədir? Kim deyər? Neyse beraber İyi sıfır. artırmır orada. S bərabər 0 olmalı idi. Biz axı hələ heç nə toplamamışıq. Bu bir hardan çıxdı? Bu ilk 100 ədədin cəmi plus 1 verəcək bizə. Ona görə Y variantı da səhvdir. Bir dənə yoxlamadığım variant baxmadığım B idi. Baxırıq. Özde Y variantı S-i vermiş, İ-ni vermiş deyə bilmem. Ha, range-di burada. Burada S0, İ1 və nə qədər ki İ 100-dən kiçikdir, həm də bərabər də daxil olmaqla düş o İ-ləri topla. Yəni S cəminin üstünə İ-ni gəl və yaddaşa S-ə ver. İğne de bir bayda artır. Yani 5 gel S'in üstüne yadda saxlasın. Sonra iğne 6 ile. Tezden gel S'in üstüne yadda saxlasın. Sonra iğne 7 ile. Böyle böyle 100'de de eləyəcək. Ama 101'de artık print. Sualınız var mı bununla bağlı? 85 ile bağlı. Yani aslında variantları çıxa çıxa bu 100 söhbətinə görə A variantını, C variantını bunları çıxdıq. Sonra D variantında hasil olduğuna göre çıktık. Yeni de S0'dan başlamadığına göre çıktık. Böyle. Sonra bir dakika çatığa bakın. 81 yazılmayacak. 81'in sualımız nerede bizim? Özgürlük iddiasını hesaplayın. Yaş gəl elə belə bir dənə ötər olaraq baxım. Nə istəyir bizdən? A-nı 3 verib daha qısa gedəcəm bunu. Nəsə aydın olması deyin, təzdən baxın. Deməli A-mızı 3 verib sonra deyir ki A16'dan kiçik bərabər olana qədər 2-yə vur. Yəni belə çıxır ki mən bunu götürüb vuracağam. Yoxlayıram da 16'dan kiçik olub olmadığını, sonra vururam 2-yə. Və nə vaxt bu əməliyyat dayanmalıdır? 3-də düşür vurur, alır 6. 6-da ödəyir, düşür vurur, elir 12. Sonra cavab burada bir dəqiqə.
Düzgün cevap var ki burada. Ha. 3 ödüyür, bəli. Vurur. Elədi. 6. Sonra 6 kiçikdir, bəli. Düşür, vurur. 12. Sonra 12 kiçikdir, bəli. Ödüyür, düşür, vurur. 24. Sonra 24 kiçikdir, xeyir. Və çapa verdi 24. Yani 12 variantı axtaran. Ha, bak burada 24 alınır bizde. Başka 90'a kadar sualınız, yazabilmediğiniz neyse varsa deyin bakalım. Benim 89'da hansı varyantı değiştirmedim? 89'da Y idi diyesen. Bu ne demek ki burada bakmışız bir defa sefilen. Belki de geçen dersiydi. Sen yok muydun bilmiyorum. Yeniden buna bakalım. X'imiz 5, S'imiz 2. Ne kadar ki X 3'den büyük beraberdir. Ve aynı zamanda 8'den de küçük beraberdir. Yani böyle çıkır ki ne kadar ki X 3, 5, daha doğrusu 8 parçasına daxildir. 3'ü 8 alır. Bu əməli yerine yetir. Sonra da if else'ı yoxla. Baxaq. X'imiz 5'dir. 5 3'den, yani bu aralıqda da Ama 3'den büyük beraber salam ve 8'den küçük beraber. dersteyim de biraz geciktim, özür dilerim. Şimdi Evet. geldim eve. İşlemsen testler. Belki. Bir de hemen getireyim kitabı. 5 bu aralığı ödüyor. Yani bundan böyle beraber hem bundan küçük beraber. Ona göre düşüp hesablayırız. S üst değer 2i. Neçe verir? 2 üstte gel 10. 12. X çıx 1 mənə nə verir? X çıx 1 də mənə verir 4. Qalxıram yuxarı 4, yenə də bu aralığa düşür. Ona görə düşürəm aşağı 12, üstə gəl 2 vur 4. Yəni 20. Düşür aşağı. İ-dən 1 çıxır. 3. Yenidən qalxır yuxarı 3-8 aralığını ödəyir. Düşür aşağı. 20 üstte gel. 100 gettim ben. 2 üstte gel. 10, 12. O da oldu 4. Sonra tezden 12 üstte gel. 2 vur 4. Evet, 20, sonra bunu 20 alandan sonra düştüğü bu 3 oldu. Kalkır, 3'e beraberliği var. 20'nin üstüne 3 gelir. Benzemem hardası hesabım oldu. Ben 26. yoklanmışız belki misal. Yok, çünkü ben eli hatırlıyorum ki bu bura gitmeldi. Elə yadımda qalıb mənim. Devam eləyək. 26 düşdü, x-dən 1 çıxdı. 2. Sonra təzdən yoxlayanda bu aralığa x düşmədiyinə görə işte buradan çıxdı 26 qiymətiylə və 26 cavabı 36'dan fərqlidir mi? Bəli, o zaman vurur 3-ə. 26-nı 3-ə vuranda neçə eləyir? 78. 78. Ha, düzdür de. Mən bir şey yadımda kalmıştı. Elə bilirdim burada S36 alınır. Ha, heçsin düzdür. Başka 90'a kadar nesil soruşmak istediğiniz var mı? Yoxdur. Yaxşı. Müəllim, mən də Bəli. 81'i yazmamıştım mən. Elə baxım, danış, baxıram, qulaq asıram. Də, mən açım mən. Deməli, A'nı bizə birinci mən 3 verib. Ha. 3 16'dan kiçikdir. Aha.
Kiçikdir. Düşür aşağı müəllim. A'nın müəllim. Sonra müəllim A ulduz bərabər 2-dən sonrasına başa düşmədim mən. Kim Yəni bura diye kim? kömeler? A ulduz beraber iki ne demeydi? Abi çoğulu. Bu demeydi. Yani A beraberdir. A vur. Çi demekti. A'nın kıymetini müəllim. Yani tez 2'ye vuracağım da Üçü. orada. Üçü vurursan ikiye. Sonra devam eder. Sonra da müəllim 6 ve çap olunur da. Yok Yok. niye ki? Yok 6 tezden yukarı müəllim. 6 yine küçük beraberdi 16'dan. Heh. Tezden aşağı düşürük müəllim. 6 vurulsun 2. Heh. 12'liyir. Aha. 12 de müəllim küçüğüydü 16'dan. Küçük Evet. beraberdi. Ve Hı. tezden aşağı düşürük 24. Müəllim. Bundan sonra həlli yoxdur. 24 çap olunur da yəqin. Bəli, vəssalam. Bildim mi? 90'a kadar yoktuysa devam ediyor 91'den. Devam ediyor. Bir dakika düşüm aşağı. Doksanı ham yazmıştı. Düzdür, derste o tipe bakmıştık. 91'den o tarafa bakım görüm kim oxuta bilərik. 91'den o tarafa. Oxusun bizim için nicat. 91-100 aralığını oxu. 91Y, 92C, 93B, 94D, 95A, 96Y, 97B, 98B, 99C, 100'ü de mem yazamadım. Ha. Ha, 100'e bakacağım. 100'e kadar ne seçimdesi varsa deyin bakalım. Ben 99. C varyantında 700 değerlisini hiç yazdım. Mən 98'e de bakarım daha sonra. İlahi sen hansı sual dedin? 99. Ben. Ha, burada ulduz olmalıydı. Separate burada arasında hansı işarəni koymak demek. Yani biz eğer normalde A virgül B yazsa sadece olarak 7 boşluk ve 3 yazacak. Ama separate aralarında bu işarəni koy demekti. Ulduz olmalıydı. O zaman 99 S düz olardı. Burada ulduz olmalıydı. Qeyd edeyim güzel de. Mən 99'daki sərfi tam anlayamadım. Mən yazmamıştım demdi. Yaxşı, göstereceğim indi. Bak bunun neticesi bize verdi. 7, 3 aralarında ulduz işareti. Mən sep'in içinde koyuram tutaq ki ne bileyim ne koyabiliriz. Bölüme koyaq. Ne yazırsan yaz buradaki simvolu ora araya daxil edir. Bölmə de yaza bilərik, fərq eləmir. Məsələn, bir dənə var, böyle slash xətti qoyarıq. Eliyar 7 slash 3. Yəni separate bunların arasına bundan qoy deməkdir. Aydındır?
Bəli. Bir de 90 neçə? 98 demişdim mən. 98. Bu nədir 98'deki sual? Yani ne demiştik biz bunun adını? Ədədi Modun? modulun tapması. Yox, ümumiyyətlə, bu yazılış var ha, burada gördüğünüz yazılış. O nəyin qurulmasıdır, nəyin yazılmasıdır? Funksiyonu. Funksiyon, Funksiyonu. bəli, funksiyon. Biz onun funksiya olduğunu ilk növbədə nədən çözürük? Pardon, bilirik. Defden, defden. Defdən müəllim. Defdən, bəli. Def açar sözüyle təyin olunduğundan bilirik ki, funksiya təyin olunur. Funksiyanın adı nədir uşaqlar burada? Efe. Funksiyanın adı f'dir. Bəs bu n nədir deyə bilərsiniz mi? En mənim. Eni tapıb ora mən seçəcək, değil mi? Dəyişəndir daha. Yaxşı. Formal parametr yoxsa faktiki? Məncə keçən dərs bunu danışmışdı. Formal faktiki məsələsini. Mən elə hatırlayıram. Heç kimin yadına düşmür. Normaldır. Formaldır. Formal. Şərti də yəni. Şərti olaraq verilən bir hərf. Faktiki qiymət mənfi 12-dir. Deməli, print f12 yazmaqla biz burada f adlanan funksiyaya mənfi 12 qiyməti ilə müraciət edirik. Deməli, n mənfi 12 olmuş olur. K-ya mənfi 12 mənimsədilir. K olur, mənfi 12 lazımdır. Sonra əgər n sıfırdan kiçikdirsə, onda K-ya təzə qiymət mənimsədilir. Mənfi 12-nin qabağına bir dənə də mənfi atır. Müsbət 12. Və mənə qaytarır müsbət 12. Müsbət versəm, elə bax bunu icra edir. Vəsə. Mənfi də versəm, burada içəridə ən kiçiyi sıfır olduğuna görə bunu mənfi ilə təzədən mənimsədir, olur müsbət. Ədədin mütləq qiymətli modulunun tapılmasıdır və bizim bu nümunəmizdə də B variantı 12 alınır. Müəllim, orada if n var o bölmə. Hə. Orada n-i biz müsbət versəydi, bu mən həll olmayacaqdı, yəni bu bir Yo, niyə ki? Burada tutaq ki 12 yazılıb sadəcə mənfisiz. Qoyur burada n-in yerinə 12. K bərabərdir neçə? K12. Sonra deyir ki, əgər n sıfırdan kiçikdirsə, onda dəyiş. Mənfi elə. Amma sıfırdan kiçik deyildi, if icra olunmur. Keçir return kaydı. Bildim mi? Başqa 100-ə qədər kimdəsə var. Hem 100 yazmamış. Aha. Deməli, biz bilməliyik ki, hansısa metodlar çağırılır import sözüyle. Burada da biz cüt dərəcədən kökdən istifadə eləyəcəyik deyə import mass adlanan metodu istifadə eləyirik. A-nın qiyməti 121, B-nin qiyməti 136. Bir də burada metodu daxil elədi ki, içəridə riyazi bir hansısa funksiya istifadə olunacaq. Əgər A B-dən kiçikdirsə, Y A-nın ikinci dərəcədən kökünə bərabərdir. Əks halda Y B-nin ikinci dərəcədən kökünə bərabərdir. Baxıram. A B-dən kiçik şərti ödəmir. Ona görə eləyirəm if mərhələsini yox, else mərhələsini. Y bərabərdir kök altında B. 6. Və başlayıram burada range 1-4. Range 1-4 nə deməkdir? İ-nin hansı qiymətlərində? Mənim 3 daxil, 4 1, deyil. 2, 3. Yəni neçə dəfə düş Y-i vur 2-yə? 3 3 dəfə. dəfə. Bəli, Y-imiz 6 idi. Bunu 3 dəfə 2-yə vursa nə verir bizə? 48. Aydındır. Bəlməm, aydın, rahat bir şey edəsin. Sonra 101'den o tarafa. Bakalım görün kim oxuya bilər.
101-110 aralığını Sübhane olmaq istəyir. Bir dəqiqə, Yüz. bir dəqiqə, bir dəqiqə. Nicat sual yazıb burada. Nicat, tam olaraq hansı hissə sənə burada qaranlıq qaldı? De tezdən baxın. S-dan sonra. Biz burada S-dan sonra Y-i aldıq. Kök altı B. 6 yəni. Və i'ni bir dəfə 1 qoyur. İ'nin bir qiymətində. Düşür Y-i vurur 2-yə. 12 eləyir. Sonra təzdən dövr eləyir. İ'nin növbəti qiymətini qoyur bu aralıqda. 2. Və təzdən alınan Y-i 2-yə vurur. Bayaq 12 alınmışdı. Təzdən 2-yə vuranda 24. Sonra qalxır İ'nin qiymətini 3 götürür. Düşür burada. Y-i təzdən 2-yə vurur. 24 alınmışdı. 2-yə də vurdu. 48 oldu. Təzdən uca qayıda bilmir, çünki burada 1, 2, 3 hallarında baş verə bilərdi. Bu 4-ün özü daxil deyil çünki. Yəni i 1 olanda 2-yə vurur, 2 olanda 2-yə vurur, 3 olanda 2-yə vurur. 3 dəfə 6-nın dalbadal 2-yə vurulması prosesi icra olunur. Hə, Sübhane, sən oxumaq istəyirdin deyəsən. 101-dən 110-a qədər oxu yazdığın cavablara baxaq. 101-74, 102-2, 103-420, 104-2, 105-4, 106-2, 107-10, 108-1, 109-27, 110-3. Aha. Kimde ne sual var? Benim 102'de cevap 1 değil. Yüz yedi. 102. Baxaq bir tane. Onun üçe bölünmesinden alınan qalıq. Onun üçə bölünməsindən alınan qalıq birdir. Müəllim, Axırda cavab verin A ilə bu. B-nin nə əhəmiyyəti var ki? A ilə B-nin burada heç bir əhəmiyyəti yoxdur. Bəlkə kimsə burada çaşıb 26-nın 3-ə bölünməsindən alınan qalıq kimi düşünə bilərdi. Amma burada sadəcə onun 3-ə bölünməsindən alınan qalıq istəyir. A ilə B-nin burada heç bir rolu yoxdur. Mən də yazmışdım Cavab 1 üstünə. almış. Bəzi maraqlı gəldi ki, A ilə B niyə verilibsə ona görə. Arxada səhv verilib cavabı. Sağlıklar. Evet. Bəli. 100, 102. sual. Cavab 1'dir. Mən bir de 106'da cevabını çektim. Bəli, 106'da mən de 2 yazmıştım. Ama cevap 106 mende de problemdi. 3, 4. 0'dan 13'e kadar indeksler arasından T hərfinin ilk rastgeleme indeksi neçədir? 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13. Aha, elə bütövdə option. Paytaxt sakini söz birləşməsinin içində. T-yə ilk harda rast gəlinir? Hansı indeksdə uşaqlar? 3 0, 3 1, 2, 3. 3 Başka 110'a kadar var mı? Başka 110'a kadar yoktu. Sonra 111'den o tarafa kim okumak isteyir? Okuyorum Ali. Oxu. Pervane oxusun. 111'den 120'ye kimi. 111 6904 112 768 113 5 114 144 115 22 116 18 117 18 118 1 2 3 4, 119, 5, 120, 11. Baxaq. 112'ye bakardık da bana. 111'e bakabiliriz. Baxa bilərik.
111. Ben de 111. Yani özde bence bu bundan sinifte elem derste elemişti diye hatırlıyorum. Daxil edilir klaviaturadan 4096. Yani A'ya daxil edildi 4096. S0 verildi. Ve şartımız A sıfırdan büyük olduğu müddətdə bu misalları et. Yoxlayıram. A sıfırdan büyükdür mü? 4096'dır. Aydın məsələ ki, büyükdür. Düşür aşağı. S vurayım. Üstüne gel. A'nın ona bölünmesini alınan qalıq. Mənə deyə bilərsiniz mi? Burada nəticə neçə alınır? S vurun. Üstüne gel. A'nın ona bölünmesinden alınan qalıq. Yani bunun ona bölünmesinden Altı. alınan qalıq. Aha. Bu ilir 0, düzdüğü 0, 10. Üstüne gel 6, ile 6. Bəs burada A'nın ona bölünmesinden alınan tam hisse. Neçə eləyir? 409. 409. İndi yeniden, çünkü ne kadar ki demişdi bizə. Yenidən qalxırıq while'a. Şərti yoxlayırıq. A bu dəfə 409-dur. Sıfırdan böyükdür. Bəli, düşür aşağı. Və yenidən S hesablanmalıdır. 6 alınmışdı bayağı. Bu 6 idi. İndi neçə alınacaq? Deməli, S-imiz 6-dır. 6 vurun, üstə gəl. 409-un 10-a bölünməsindən alınan qalıq. Neçə edir? 9 69 1 6'nın 10'a vurulmasının üstüne gelirik 409'un 10'a bölünmesinden kalığı. Ya bu eləyir 9 60, bu da 9 9 almıştı. Kiməsə nəsə tam aydın deyilsə desin. Yani axıra çatandan sonra bir də qayıtmayaq. Nəsə hələ çatmayıbsa deyin, elə isti-isti izah edin. Aldıq 69'u. Düşdü aşağı, A'nı tezden 10'a bölüb tam hissəni götürməliyik. 409'u 10'a böləndə tam hissə alınır 40. A böyük 0 şərtini ödüyür. Ödüyür. Düşür aşağı, S vurun. Yəni 69'u vurur 1690. Üstə gəl, 40'ın 10'a bölünməsini alınan qalır. Neçədir? 0. Sıfır. Onda bu elə neçə verir bizə? 690. A'nın 10'a bölünmesinden alınan tam hisse, yani 40 10'a bölündü tam hisse. Dört. Kalkırıq yukarı, 4 sıfırdan büyük, bəli. Ve 690 vurulsun 10, yani 6900, üstüne gel. 4'ü 10'a bölündü, kalıq neçə alınır? Elə 4. Sıfır. 6900 alınmıştı, üstüne 4. 6904. Sonra düşür A'nı hesaplamağa. A 4 idi axı. 4'ü 10'a bölende tam hisse neçə alınır? Sıfır. Qalxır yuxarı şərtə. A 0'dan böyük deyil. Əməliyyat dayandı və printes. 6904. Və bu proqram daxil edilən ədədi neynədir? Tersine Çatır. ters etti. Ters. Rəqəmlərini tərsinə çevirdi. Yadınıza düşdü, biz bundan eləmişdik məncə. Sonra neçə? 100, 112 demişdiniz bayaq. Ben. İ7'de Ben bu tersine tesadüfen alınır, yoksa çok vakit olur. yok, yani bu proqramın məqsədi odur. 1234 yaz, 4322 əmələ, 21 əmələ gətirir. Nə bileyim, Aşağı sual 8192 olsun. yaz. Var ki. Rahat. S4, I3 nə qədər ki I7-dən kiçik bərabərdir, aşağıdakı əmələri yerinə yetirir. Hələ ki kiçik bərabərdir, S üstə gəl, S vurayım. Eləyir 4 üstə gəl. Onların hasili 16. İn üstüne 2. O da elədi 5. Qalxdı yuxarı.
16 üstte gel. 16 vur 5. 16 vur 5. Çok iyi çalındı. 96.16 üstte gel, 16 vur 5. 16 üstte 80, 96. Çıkıyorum. İ 7'den y-2'ye beraberdir. Beraber var burada. Beraber olduğuna göre tezden 96 üstte gel. 96 vur 7 eləməlidir. Sonra iyi olmalıdır 9. 768. Ve sonra ödəməyəcək S. Neçə alınır 96? 96'ın 8'e vuranda da böyle diye. 768. Evet, cevap belə alınmalıdır. Aydın o menese varsa tezden baxaq. S4'dür, I3'dür. 7'den küçük beraber olduğu hallarda. Yani 3 olanda da düş bunu elə. 5 olanda da, 7 olanda da. Ama sonra eləyə bilməzsin. Ben bir dəfə I'nin 3 qiymətini hesabladıq. 16 aldıq. Sonra I5 oldu. Sonra 5 qiymətini hesabladıq. 96 alındı. Düşdü I7 oldu. Sonra 7 şərti yenə ödüyürdü diye düşdü hesabladıq. 768 oldu. I9 oldu diye stop. Printes. Ben bunu metre yazmamıştım. Ama indi arkadaki cevaba baktım. 96 verib arkada cevabı. Arkada səhv verib onda cavab. 768 aldı. Sonra başka neye bakın? Bir de 119'a bakardım. 119'a kadar kiminse sualı var. Ne deyir 116'da? Siyahının bu qiymətlərinin arasında i hər dəfə 1, 2, 3, 4 qiymətlər alır və müqayisələr aparılır. Deməli i A'dan böyük olsa ya da B'dən kiçik olsa o hallarda bu yerinə yetirilir. Əks halda isə bunlar yerinə yetirilir. Dövr sona çatdıqdan sonra da B-ni çap eləmək lazımdır. Gəlin baxaq. Deməli, A'nın I'dən kiçik olması. Baxıram ki, I 1'dən başlayır, 1'i götürdü. Və burada ilk yoxlamamız 3 kiçikdir, 1. Bu doğrudur. Və yani, veya odur ki, yəni o iki tərəfdən artıq biri ödənirsə, digərin ödənməsi maraqlı deyil bizə. Yəni, ən azı biri ödənirsə artıq o şərt düz sayılır. A kiçikdir, I olduğuna görə heç ümumiyyətlə B böyükdür, I'ni yoxlamağın orada heç bir mənası yoxdur. Bildiniz mi demek istiyorum? Yani burada i'miz 1'di. A kiçikti i. A bir dakika. A kiçikti Abi i. işte. Ödemir de yok ödemir. Ama b büyük diye ödüyor. Bəli, ikinci taraf ödüyor burada. A üstte gel 1. A'mız olur 6. B çık 1. Olur 2. Təzədən i'nin qiyməti bu dəfə 2'dir. Və yenidən yoxlayırıq. A i'dən kiçikdir, A i'dən kiçik deyil, amma B i'dən böyük de deyil. Çünki B'miz 2'dir, i de burada 2'dir, bərabərdir. Nə bu ödəmir, nə bu ödəmir, əks halda. A plus 4. 6 idi, plus 4, 10 oldu. Və B'nin qiyməti 2 idi, 4 oldu. Yox. 2 idi, 20 oldu. Yenidən i'nin qiyməti 3 götürülür və yoxlayır. A'nın qiyməti 10. 3'dən kiçik, xeyr, amma B i'dən böyük, bəli. Ona görə bu proseslər icra olunur yenidən. If'in bu hissəsi. Yəni bu olur
A 10 idi, oldu 11. B 20 idi, oldu 41, 19. Yeniden yoxlayır i'nin 4 qiyməti ilə müqayisə aparır. A 11'den kiçiktir. Xeyr, ama B 4'ten böyüktür. B ödüyür. Onda A plus 1 11 idi, oldu 12. B çıx 1 19 idi, oldu 18. Və yenidən yoxlayırıq. Yoxlaya bilmirik çünki artıq i bitdi. 4'e kimi idi. Şu dövr bitti və print B, B-nin son aldığımız qiyməti 18'dir. Sualınız var mı? Yüzon neçəsə var. Baxmalı. Biz 20 mi? 120. Bir dakika. Ha, bir dakika bakalım. 120. 120. sualda bu. Evvel 120 düz yazan var. 11 değil benim cevap. Ben Biri diyen kimiydi? Ben 11'i necə alırsan de bir daha baxın. Üç almıştım. rakamları azdan çoğa doğru düzürüyoruz. Sonra üçüncü yerde duranla dördüncü yerde duranı topluyoruz. Onlar da 5'ten 6'dır. Cevabı 11. Ben de belirlemişim benim. Sıfırdan saymış ha. En balacasını götürmüşüm. 2, sonra 1, 3, sonra 2, 4, 3 de 5. Yaxşı, bir dənə heç nə deməyin hələ ki. Kim 120'ye 13 yazıb cavabı? Bir de elin kaldırsın bakın. Röya niye 13 yazmışsan? Mənim orada sort olan yer şərhdir. Ona görə o nəzərə alınmış. Buna görə də Bəli. üçüncü ilə dördüncü dördlə yeddi olur. O da olur 13. Yox, okay. Sözüm bu suala 11 yazanlaradır ki, burada gördüyünüz bu diyez bunun şerh olduğunu bildirir. Yani bu heç nədir? Yani bu ele belə bir yazıdır orada. Bu işləmir. Ona niyə fikir verməmsiz? Print A3 0, 1, 2, 3 yəni 7. Üstəgəl A4 yəni 6. Bunların cəmi 13. 13 yazanları təbrik edirəm. Diqqətli işləmişsiniz. Bu belə diqqətli olmaq lazımdır hər zaman. Onda yəqin ki 120-ni səhv yazanlar avtomatik 121-i də səhv yazıblar belə çıxır ki. Burada da sort eləmir. Sadəcə olaraq elə va burada 0, 1, 2, 3, 7-ni götürüb çıxardır. Ama buradan bu şerh işarəsini yığışdırsan, o zaman sort eləyir. 2-dən başlayaraq artan sıra ve düzür. 2, 3, 4, sonra 5. 5-i çap eləyərdi. Aydın olmayan bir şey var mı? Hayır. Sonra ayın 122'nin cevabını ne yazmışsan? İstememişim 123'den 125. Benim 122 mende de var. Demeli. 122'ye bir daha baxaq. A, B'den büyükse bu. Əks halda A, B'den kiçikse bu. O da olmasa axırıncı. Hansı şərt ödənir? Birinci, ikinci ya üçüncü? İkinci.
İkinci. İkinci şartın misalı nedir bu? B ulduz ulduza nedir? Beşin kubu. Yani B Beşin. üstü A demeydi bu. O da 5 üstü 3 demeydi. 5'in kubu. 125. 125. Hayda rahat bir şeymiş.123'te görüntülerle işleme için hangi modüller istifade olunur? Pi. 3 ölçülü grafik için hangisine istifade olunur? Panda 3'te. Bir de ki oyun programları yazmak için. Üçte. Tikinter mi? Anladım. Peki. A ye. Tikinter Pi Game. 124'te. Yəqin ki bunu yazarsınız da. Bu birinci sayfada var dərsdə. Oradan yazılan bir şeydi. Bir dakika, bundan bağlı bir şey. Nerede PG A yani. Heh, 125 kalmıştı bir de diyorsun. Kimdesin? Bunlardan hansı parametrili dövrdü, hansı şərtli dövrdü, hansı budaqlanan alqoritmdir? Mənə deyin görək. Parametrili dövr nəyindən qurulur? Torna. For. Range for. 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 Bu olur parametrili dövr. Şərtli dövr nəyindən qurulur? While. While'ın. Budaqlanan alqoritmdəki bunların heç biri olmadan sadəcə if else'ın falan. Baxaq. Birinci sualımızda nə for var, nə while var. Deməli, bu nədir uşaqlar? Budaklama. Bu da alanadır. B'de sadece A var ve print var. Bu nedir? Hiçbir. Hiçbir. Bu ümumiyyətlə nədir özü bəs? Yani program heç nəyə aid olmayabilməz axı. Nəyə aiddir sadəcə? Kattı. Kattı. Xəttidir. Bəli, xəttidir də. C'de aha while var. While varsa ne de bu? Şartlı. Şartlı. Şərtli. Sonra bakıram D variantına. D variantında A'dan daxil edin. Bir B'den daxil edin. Eğer budursa bu. Əks halda bu. Ne while var ne for var. Bu ne oldu? Budaqlanan. dakika. Bir de Y variantına bakıram ki for var. For varsa bu bizde Tamam. parametreliydi. Belə. Deməli, bizdə A aid olmuş oldu budaqlanana, B aid olmuş oldu heç birinə, C while olduğuna görə aid olmuş oldu şərtliyə, D sadə if else aid oldu deməli budaqlanana, Y-də də ki for var, o da parametrliyə. Buradan başqa kiminsə sualı var mı? Yaxşı. Başqa bir sualınız yoxdur. Bakın görün burada PDF'im var mı? Memnuniyetle bakın.
Baxaq görək burada maraqlı nə suallar var. Yirmi sual nədir? Baxaq bir. 27. suala baxın. Düzgün hesab etdiyiniz cavabı çat bölməsinə yazın. Deməli, baxaq. Bu proqramın mənasını, məqsədini bilsən əslində uzun-uzun burada nəsə bir iş görməyə ehtiyac yoxdur. Qısa bir şeydir belə baxanda. Demək, nə edirik biz burada? Sıfırdan 10 daxil deyil təbii ki. Sıfırdan 9-a kimi olan ədədlər içərisindən əgər ədədin 5-i bölünməsindən alınan qalıq sıfıra bərabərdirsə, o zaman S üstü S eləyir, belə deyək. Sıfırdan 9-a qədər olan ədədlər içərisindən hansında bəyan S-in 5-ə bölünməsindən alınan qalıq sıfıra bərabər olmuş olur? 5-ə tam bölünən bir rəqəmdə. O da 5-dir də. Onda bu nə verir? 5 üstü 5. 5. 5 üstü 5 neçə eləyir? 3125. 3000 125. Ben de yazmışım. Sıfır niye olmaz? Sıfırın 5'e bölünmesini bilmiyorum ama sıfırın 5'e bölünmesinden alınan kalıq. Bir daha bu belə yoxlayaq kısa olaraq. Ki 0 qalıqlı böl 5 bərabərdir 0'a. O ne eləyir deməli? Mənə maraqlı ki, görün Python bunu riyazi qaydını düz götürür de yəqin ki onu yoxluyordum. Sıfıra da götürür. Hə, birinci sıfırı götürür eləyir. Sonra bir-bir yoxlayır. Aha, sıfırı, biri, ikini, üçü, dördü, beşi. Beşte de eləyir. Sonra altı, yedi, sekiz, dokuz ödəmədiyinə görə eləmir. Məsələn, burada onu almış olsaydı, növbəti dəfəsində 10 üstü 10 eləyib, onda D variantını alacağı da uca A'nı siləcəydi adını. Yani birinci etapta 0 üstü 0 eləyir. Ama O növbəti da etapta 5 üstü bir. 5 eləyir. Şu. Ona göre burada 3125 alınır. Növbəti varsa demək əvvəlkin qeydə almırıq da. Əvvəlkini qeydə almır deyəndə ki, əvvəlkini yaddan çıxardır, artıq yenisini götürür. Hə, Həm də sıfır anladım. içi intervalda daxildə deyil axı. Yo, sıfır intervala daxildir. Daxildir.
Sıfır daxildir. 10 daxil deyil. Birinci rəqəm daxil olur, ikinci yox. Ha, doğru. Bəli, axım rejata getdi. Bəli. Buna baxın. Burada nə Müəllim. baş verir? Bəli. Aldığımız qiymətlərin hamısını göstərmək üçün o DN düz formun altında yazacaqdır. Aldığımız bütün qiymətləri hansı aldığımız qiymətləri? Məsələn, D düzə bax, onda əgər daxil olsaydı D variantı olardı. Əgər D-ni forun altında yazsaydı, həm 25 həm də o D variantındakı rəqəm göstərəcəkdi. Əgər print D-ni burada F-in içərisində versəydik, hər bu D-ni aldığında onu print eləyəcək. Burada onu almır indi. Biz de D-ni print eləyəcəyik bir dəfə 0. Bir dəfə altından 3125. 5 üstü 5. Əgər onu almış, yəni burada 10 yox 11 yazılsaydı məsələn. Ondan sonrakini de icra edib burada bir yanında 10'dan 0'lardı. Alt altı 3'ten print eləyəcək derim. 28'e baxın. Nə düşünürsünüz 28 ilə bağlı? Asandır bu da bence test yaparsınız. Mənim test getdi. Ekran etdi hemen. Yani ekran görünmür sizde indi. İndi görünür mü? Ben chat da görünür. Ne bir yok. Siz düşündüyünüz cevapları yazın. Ben burada bir şey yoklayacağım. Mən bir şey bunu yoxlamaq istəyirdim ki, bu normalda else bax bu if-ə aid olmalıdır da belə olmalıydı. Onu yoxlayırdım ki, bu tərəfdə əgər biz else-i yazsa xəta verər mi yoxsa yox. Çünki əslində bu else-la print içəridə olmalıdır. If-lə else alt alta olmalıydı, print də onun içərisində. Mən burada nə baş verir? I 0-la bərabərdir və nə qədər ki i 5-dən kiçikdir, 1 çap elə. Sonra i-ni bir vaid artır. Əgər 3-ə bərabərdirsə, əməliyyatı dayandır. Deyilsə, get bir dənə də bir çap elə, i-ni bir vaid artır. 2 elə yəni. Ödüyür deyə dayandırma. Təzədən bir dənə də çap elə, i-ni 3 elə və 3 olduğuna görə kəs.
Yəni belə çıxır ki biz i 0 olanda bir daha biri çap elədik, i 2 1 olanda çap elədik və i 2 olanda çap elədik. 3 dəfə dalbadal biri çap eləmiş oluruq. Amma ki burada bir dənə də məsələ var. Əslində biz onu qabaq-qabağa deyil, alt-alta çap eləyirik. Bilmirəm nə dərəcədə bu sualın cavabını belə götürək. Belə yəni burada görürsüz də alt-alta olmalı idi. Əslində cavab belə daha düzgün verilərdi. Elə olsaydı. Yəni kim ki Y yazmışdı, onlar düz cavab yazıblar. Nicat da yəqin ki səhvini gördü. Burada iyini filan çap eləmir. Burada bir çap eləyir hər dəfəsində. Yekə normal sual yoxdur, baxaq. 19-cu suala baxaq deməli. Neçə? 19. Bayaqlar oradan keçəndə gördüm. Maraqlı sualdır. Siz də baxın, mən də burada yazıram, reallaşdıraq. Əgər nəsə bir cavab düşünsəz, yazarsınız, yazın siz. Siz ekranda görürsünüz testi. Bəli. Burada i'ni 2 verir bizə. Nə qədər ki doğrudur. While true. i'nin 3'e bölünməsindən alınan qalıq 0 olduğunda dayandır. Əks halda isə 1 çap et. i'ni də 2 vaid artır. i olacaq 4. Verdiyi də əvvəl 2'dir. 2'nin 3'e bölünməsindən alınan qalıq sıfıra bərabər bir. Aha, bir dəqiqə. Belə deyə bu. Mən də deyirəm axı orada niyə aldığım cavab yoxdur. Burada bərabərin biri ötürülüb. Yəni burada xəta ordadır. Yəqin ki sualın müəllifi bunun bərabərə görə xəta verməsini istəyib. Amma belə işlətsək əgər bir-bir alınır. Baxıram variantlarda bir-bir yoxdur. Ona görə özüm dolaşıb qalmışdım. i2-dir. 2-3'e bölünəndə qalıq 0 vermir. Əgər mənim bu yazdığım kimi 2 bərabər eləsək. Ona görə dayandırmır. 1 print edir. Və i'ni 2 vaydı artıraraq təzdən vayla daxil olur. Yenidən if 4 3'e bölünəndə qalıq 0 vermir. Bir dənə də print 1 eləyir. Sonra i6 olur. 6'ın 3'e bölünəndə qalıq 0 verdiyinə görə printə çatmır, break eləyir. Ona görə 2 dəfə 1-1 alt alta çap olmur. Amma orada yenə də deyirəm bir dənə bərabərə görə
Bizde proqram işləmir. D variantı yazanlar yəqin ki, ümid edirəm ki, bərabəri məndən daha diqqətli görüb, ona görə D variantı yazdılar. Maraqlı bir sual görmədim. Uzun sual olsaydı baxardık.